Salam dəyərli izləyicilər, Süleyman Sani Axundovda yolla məsafəsi maksimum 250-300 metrəlikdə. Belə geniş həyətdə. Maşallah olsun, ev o qədər böyüdü ki, ekrana sığmır. Sonra da deyirlər böyük ev. O, bu da böyük ev. Geniş həyətlə belə bir evimiz çıxdı satışa, 3 otaqlı. Sıvağı vurulub, hündür padvallıdır. Padvallara tam girişlər var. Belə deyək, baxın. Geniş padvallıdır, hündür. Yarısı 8-9 daş. Evin ətrafına keçmək olur. Arxasında da 2 metr yarım, 2 metr yeri var. Ev həqiqətən çox ideal vəziyyətdə tikilib. Geniş koridordandır. Sağda belə bir mətbəx nəzərdə tutulub. Yenə burada belə geniş bir yataq otağıdır. Bir desk spalni buradadır. Oy, bu da balaca deyil, yenə genişdir. Bu hamam sanuzel nəzərdə tutulub. Belə bir yenə səliqəli zal da buradadır. Sənəd çıxarışdı. İstəyənlər əlaqə saxlayın. Belə də geniş bir həyəti var.